Ümumiyyətlə, pasientlərin bizə daha çox verdiyi suallar, doktor, bu zond udmaq proseduru ağrılıdırmı, necə olacaq, necə çəkəcək, neçə dəqiqə çəkəcək, mən nə etməliyəm, necə hazır gəlməliyəm, necə hazırlaşmalıyam, bu tipli suallar xəstələr tərəfindən bizə çox ünvanlanır. Yəni, öncəliklə onu qeyd etmək istəyirəm ki, qastroskopiya müayinəsi ümumiyyətlə ağrısız bir prosedurdur. Bu prosedur zamanı xəstə demək olar ki, heç bir ağrı hiss eləmir. Sadəcə bəzi xəstələr deyirlər ki, doktor, boğulmaqdan qorxuram. Amma həmişə pasientlərimə dediyim bir söz var ki, hələ ki neçədir bu işin içindəyim, hələ ki bu müayinədən boğulub ölən olmayıbdır. Yəni, prosedur ümumiyyətlə 3-5 dəqiqə çəkir. Ümumiyyətlə, bu prosedur zamanı ola bilər ki, polip varsa polipektomiya olunur, qanaxma varsa koaqulyasiya vasitəsilə qanaxma durdurulur. Hər hansısa bir xərçəng və yaxud da ki, bir bədxəstəli prosesi şübhə varsa, xəstələrdən biopsi götürülür, biopsiya götürülür və biopsi histoloji müayinəyə göndərilir. Əgər bu saydığım manipulyasiyalardan hər hansısa biri olacaqsa, o zaman prosedur müəyyən qədər uzana bilər. Bu müayinəyə gəlmələri üçün xəstələr mütləq şəkildə ac qarına olmalıdır. Su və yemək qəbulu dayandırılmalıdır. Ən azı bir 6 saatlıq aclıq olmalıdır xəstələr üçün. Müayinənin aparılması iki qaydada ola bilər. Yerli keyitmə ilə, bu zaman xəstələrin boğazına püskürdülən lidokain vasitəsilə yerli keyitmə aparılır. Bir də ki, bəzi xəstələrimiz, daha çox qorxa xəstələrimiz var ki, bunlar xəstəli bu müayinəni daha çox sedasiya, yəni yatızdırma altında aparılır. Bu yatızdırma necədir? Yəni bildiyiniz ümumi narkoz deyil. Bu sadəcə vena daxili yer edilən bir sedasion məhlul vasitəsilə xəstə müayinə başlayanda yatır. Müayinə bitəndən sonra isə ayılır və rahat həyat fəaliyyətinə davam edir. Sadəcə bir xəstələrdən tələbimiz odur ki, əgər avtomobillə gəliblərsə, bir müayinədən 1 saat sonra avtomobil sürmək olmaz. 1 saatdan sonra isə tamamilə öz həyat fəaliyyətlərinə davam edə bilərlər. Bu müayinə üçün xüsusi bir hazırlıq tələb olunmur, sadəcə acıqdan başqa. Bir daha onu qeyd edim ki, əgər xəstələr mədə qoruyucu dərmanlar qəbul edirlərsə, müayinədən 5 gün öncə kəsilməsi daha məqsədə uyğun olar. Kolonoskopiya müayinəsində isə xüsusi bir hazırlıq tələb olunur xəstələrdən, çünki bağırsaq təmiz olmalıdır. Əgər bağırsaqda nəcis qırıntıları qalarsa və həmin nəcisin altında qalan hər hansısa bir lezyonu biz gözümüzdən qaçırda bilərik. Bunun üçün xəstə bir gün öncədən xüsusi bizim məsləhət gördüyümüz işlədici dərmanlar qəbul etməlidir və o xəstə yenə də həmin gün, daha səhərsi günü nə ac qarına və susuz gəlməlidir mütləq şəkildə. Ancaq bu prosedur, yəni qeyd edim ki, ağrılı prosedur olduğuna görə sedasiya altında aparılması daha məqsədə uyğun sayılır. Xüsusilə konstitusional tipinə görə arıq insanlarda bu prosedur biraz çətin keçdiyinə görə sedasiya altında aparılması daha məqsədə uyğundur. Bunun üçün xəstələrdən yəni sadəcə bağırsaq təmizlənməsinə başqa xüsusi bir hazırlıq tələb olunmur. Bağırsaq təmizlənməsi bir gün öncədən aparılır, səhərsi gün müayinəyə gəlinir. Sedasiyadan sonra 1 saat sonra isə, müayinədən 1 saat sonra isə xəstələr öz normal həyat fəaliyyətinə davam edə bilərlər. Yenə qeyd etdiyim kimi, bu müayinənin uzunluğu 10 dəqiqə, 15 dəqiqə, yarım saata qədər çəkə bilər. Bu bağırsaq arıq insanlarda biraz müayinə daha uzun çəkir. Və başqa artıq bundan başqa artıq xəstələrə heç bir hazırlıq tələb olunmur. Sadəcə bu qədər. Bundan başqa verə biləcəyinizdə suallar varsa, ünvanlayarsanız hamısına cavab verməyə hazıram.